Salam izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 8 fevral 2026-cı il. Buyurun, baxın izləyicilər. Gördüyünüz bu yanı balalı, sahib dediyinə görə anqus mələzidir. Yəni anqus dönməsidir. Gördüyünüz kimi kabaşdı, buynuzsuzdur. Mal sahib deyir, birinci qarına 7 ayda doğub, altında anqus mələzi dişi balası var. Yəni ana da bala da anqus mələzidir. Buyurun, baxın izləyicilər. Mal sahib deyir, elə balanın qiyməti tək 1100 manatdır. Mal sahib deyir, ikinci qarnadır, 4 ay 20 günlük boğazdır. Deyir, kim istəsə gəlsin yerində boğazlığına baxsın, yoxlasın, alsın. Hal-hazırda qurudub sağılmır. Körpə balada təzə doğanda 7 litr təmiz mal sahib deyir, süd verib. Təzə qrup açmışam, kim istəsin mənimlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Qiyməti də çox münasibdir. 2350 manata mal sahib deyir. Real alıcı olsa aşağı yeri var. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırılmaq var.